Videonu izlemezden evvel beğenmeyi ve abone olmağı unutmayın. Nigeriyada bir grup silahlı şəxs ondan çox müsəlmanı qətlə yetirib və bir neçə nəfəri məsciddən qaçırıb. Konkret AS xəbər verir ki, bu barədə Reuters agentliyi məlumat yayıb. Nigeriyada silahlı şəxslər şənbə gecəsi bir imam da daxil olmaqla ondan çox ibadət edən şəxsi öldürüb və daha bir neçə nəfəri məsciddən qaçırıblar. Şahidlərdən birinin Reuters'a verdiyi məlumata görə, silahlılar motosikletlərlə Mayqamcı məscidinə gəlib və fərq qoymadan atəş açıblar. İbadət edənlər qaçmağa məcbur olublar. Gecə namazında iştirak edən təxminən baş imam da daxil olmaqla 12 nəfər öldürülüb və bir neçə nəfəri qaçırıb. Katsina əyalət polisinin sözçüsü Gambo isə hücumu təsdiqləyib və bəzilərinin xilas edildiyini bildirib. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.